dostlar mən Nəbat İslamzadə sizə bu gün off sözünüsü ilə istifadə etdiyimiz uh, deməli fe'li ifadələri edəyəcəm bir neçəsini. Deməli yuxuya getmək sözü uh, bir neçə mənada istifadə oluna bilər. Birinci mənədə deyəndə yəni hamısı eyni mənaya gəlir. Does off drop off your kid like you, not of hamısı yuxuya getmək deməkdir. Gəlin cümləyə baxaq. The lecture wasn't very interesting. In fact, I dozed off in the middle of it. Mühazirə çox da maraqlı değildi, əslində mən mühazirənin ortasında yuxuya getdim. Yəni məni yuxu apardı. Hamımızın universitetdə maraqsız mühazirələrdə başa gələn bir şey. Daha sonra finish something off, nə isə son hissəsini tamamlamaq, bitirmək. Have you finished painting the kitchen? Nearly, I'll finish it off tomorrow. Dəyər mətbəxi boyuyub qurtarmısanmı? hər dəsa, yəni təxminən səbəh tamamlayacam. Yəni səbəh artıq boyayı bütün mətbəx boyayıb tamamlayacaq. Son hissəsi qalıbdı birsəzə onu tamamlayacaq. Don, uh go off uh, partlamaq demək idi. A bomb went off in the city center but fawnly nobody was heard şəhərin mərkəzində bomba partladı amma yaxşı ki heç kəs yaralanmadı go off bir də bizim zəngli saatımızın çalmasına deyirik yəni zəngli saatəcə bu dillik dediyimiz həmin o sözdür səhər tezdən o çalar və biz yuxudan dururuq əgər zəngli saatımız çalmayıbsa deyirik ki mənim zəngli saatım çalmadı my alarm didn't go off So put somebody off. Uh, Kimisə nə isə etməkdən, belə deyim, çəkindirmək ya da ki, nə isə etməyə mane olmaq. Uh, what put you off applying the job? İşə müraciət etməyə sənə nə mane oldu? Uh, daha sonra rip somebody off. Kimisə aldatmaq. Um, belədir. Did you really pay 2000 dollars for the painting? I think you were ripped off. Sən həqiqətən bu şəkildə 2000 dollar ödədin? Məncə səni aldadıblar. Um, aldatmaq bizdə düzəlor dilində bunun daha çox sinonimləri var. Biraz kəbət səsləndiyi üçün onları demirəm. Uh, daha sonra show off özünü göstərmək ə yəni ki nəyindirsə özünü göstərmək. Look at that boy on the bike riding with no hands. He's just showing off. Am um, deyir ki, əsil velosiped sürən o oğlana bax, o sadəcə özünü göstərir. Uh, burada özünü zunu olmamalı idi. Səhv yazmışam bunu. Özünü göstərir olmalı idi. Daha sonra tell someone off uh, danlamaq kimi isə Uh, Jane's mother told her off for wearing dirty shoes in the house. Jayden anası onun evin içində çirkli ayaqqabı geyindiyi üçün danladı. Uh, danlamaq bu məsələn bu bizi tutaq ki, bossumuz danlayır da bizə. Uh, gecikdiyimiz üçün danlaya bilər, işi səhv etdiyimiz üçün danlaya bilər və yaxud ki, məsəl biz deyirik ki, belə bir söz var da, uh, mən söz götürməyi xoşlamıram. Yəni ki, mən danlanmağı sevmirəm. I don't like to be told off. Məncə də olacaq. Burada I don't like to be told off. Yəni söz götürməyi sevmirəm.